Oktyabrın 12-sində Bakıda başlayan yarımadasında ara bir yağış yağacağı gözlənir. Yarımadanın bəzi yerlərində intensivləşəcəyi, şimşək çaxacağı ehtimal olunur. Bölgələrdə də 15-də qeyri-sabit hava şəraiti davam edəcək. Fasilələrlə yağış yağacaq, şimşək çaxacaq. Ayrı-ayrı yerlərdə yağıntıların leysan xarakterli, intensiv və güclü olacağı, dolu düşəcəyi, yüksək dağlıq ərazilərdə isə qar yağacağı ehtimalı var. Havanın temperaturu ötən günlərlə müqayisədə tədricən 5-10 dərəcə aşağı inəcək. Gözlənilən yağıntılarla əlaqədə çaylarda suluğun artacağı, Böyük və Kiçik Qafqazın, o cümlədən Lənkəranın Astara bölgəsinin bəzi çaylarından qısa müddət daşqın və sel keçəcəyi ehtimalı var.